Martın 11-də Ağcabədi rayon icra hakimiyyəti yanında İctimai Şura seçkinin təşkili ilə əlaqədar rayon icra hakimiyyətinin iclas zalında yığıncaq keçirilib. Toplantını açıq elan edən seçki komissiyasının sədri Ağcabədi rayon icra hakimiyyəti başçısının müavini, İctimai-siyasi və humanitar məsələlər şöbəsinin müdiri Vüsalə Məmmədova İctimai Şuranın fəaliyyətindən danışıb. O bildirib ki, Ağcabədi rayon icra hakimiyyəti başçısının 2024-cü il 11 yanvar tarixli 2 nömrəli sərəncamına əsas sən yerli icra hakimiyyəti və yerli özünü idarəetmə orqanlarının fəaliyyətinə ictimai nəzarətin təşkilində vətəndaşların və vətəndaş cəmiyyət institutlarının iştiraki dövlət və yerli özünü idarəetmə orqanlarının ictimaiyyətlə məsləhətləşməsi və ictimai rəyin nəzərə alınması məqsədi ilə rayon icra hakimiyyəti yanında ictimai şurasına seçkinin təşkili üçün yerli icra hakimiyyəti və yerli özünü idarəetmə orqanlarının əməkdaşlarından 4 üzv Vətəndaş cəmiyyəti institutu nümayəndələrindən 5 üzv olmaqla cəmi 9 nəfərdən ibarət seçki komissiyası yaradılıb. Çıxışda həmçinin seçki komissiyası tərəfindən Ağcabədi rayon icra hakimiyyəti yanında İctimai Şuranın 9 nəfərlik sayt tərkibinin müəyyən edilməsi, İctimai Şuranın vətəndaş institutları tərəfindən seçilməsinə dair əsasnaməyə uyğun olaraq rayon icra hakimiyyətinin rəsmi internet səhifəsində, Aran qəzetində və onun nəzdində çalışan internet saytında elan edilərək namizəd parti dialı sürülməsi müddətinin 2024-cü il yanvar ayının 15-indən fevral ayının 12-sinədək təyin edilməsi də vurğulanıb. Nəticədə 13 nəfərin namizədliyi komissiya tərəfindən qeydə alınıb. Seçki komissiyasının sədri çıxışını bitirdikdən sonra yığıncaq iştirakçıları səs vermək üçün seçki bültenlərində müvafiq namizədlərin adları üzrə işarə qoyub, vərəqləri seçki qutusuna atıblar. Daha sonra seçki komissiyasının üzvləri tərəfindən yığılan səslərin hesablanma mərhələsi keçirilib. Sonda Toplanan səs nəticəsində İctimai Şuraya üzv olacaq qalıb namizətlər müəyyənləşib və elan olunub. Seçilmiş üzvlərin adlarını təqdim edirik. Ağayeva Məhsəti Musaqızı, Əsədov Tariyel Məmməd oğlu, İsmailov Azər Rəsul oğlu, Qafarova Radət Elmanqızı, Qaraev Vaqif Baba oğlu, Quliyeva Sevinç Şahsevən qızı, Məmmədov Samir Eldəniz oğlu, Oruzov İman Eldar oğlu, Rəhimov Rəşad Akif oğlu. İctimai Şuraya yeni seçilmiş üzvləri Nə iş fəaliyyətlərində uğurlar arzulayırıq.